Şəmkir rayonunun Təzəkənd kəndinin sakini Quliyev Mahir bir xəbərə video göndərərək rayonda baş verən qanunsuzluqlardan və bütün bunlara göz yuman məmurlardan şikayətçidir. Vətəndaşın iddialarına görə qonşusu, polis işçisi olan Kazımov Cəbrail adlı şəxs 100 illik suvarma arxını bağlayıb. Məsələ ilə bağlı şəxsən icra hakimiyyətində qəbulda olan Quliyev Mahirin bildirdiyinə görə səlahiyyətli şəxslər problemi həll etməyə çəkinir. Səbəb isə arxı bağlayan şəxsin polis işçisi olmasıdır. Bu videonu sizinlə paylaşmaq istədim. Bu hadisə Şəmkirin Təzə kəndində baş verib. Bizim küçəmizdə 100 illik suvarma arxını Kazımov Cəbrail Zakiroğlu bağlayıb. Özü polis işçisidir. Biz hara müraciət etsək də bizim işimizə baxan yoxdur. Şəxsən icra hakiminin qəbulunda oldum, ərizə ilə müraciət etdim, bizim şikayətimizi baxan yoxdur. Ümid edirik ki, qonşular arasında yaranan narazılıq tezliklə həll olunacaq və suvarma arxından istifadə edənlər heç bir problem yaranmadan işlərini görə biləcəklər. Səsləndirilən iddiamlarla əlaqədar qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.